Salam, sabahınız xeyir. Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə anonslara nəzər salaq. Oğurluğa görə axtarılan şəxs iş başında yaxalandı. Ər arvadını döyərək xəstəxanalıq etdi. Mağazaya baltalı hücum edildi. Kassadan 12 min manat pul götürüldü. Narkotik alverçilərinin evinə baxış keçirildi. Geraindir, 200 manat. Baş narkotiklərlə mübarizə idarəsi əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı satqısı ilə məşğul olan şəxslərə qarşı növbəti əməliyyat tədbiri keçirilib. Saxlanılanlar var. Baş idarəyə Ceyhun adlı şəxsin narkotik vasitə və psixotrop maddələrin satışını həyata keçirməsi barədə əməliyyat məlumatı daxil olub. Həmin şəxsin tutulması istiqamətində keçirilən əməliyyat nəticəsində Abşeron rayon sakini əvvəllər məhkum olunmuş Ceyhun Abışov saxlanılıb. Onun üzərində şəxsi axtarış aparılan zaman 1 kilogram 5 gram narkotik vasitə olan heroin və 102,303 gram psixotrop maddə metamfetamin aşkar edilib. Ceyhun Abışov ifadəsində qeyd edib ki, narkotik vasitələri Əmir adlı şəxsdən satmaq niyyətilə edib. Əməliyyat tədbirlərinin davamı olaraq ona narkotik vasitələri satan paytaxt sakini Əmir Babayev də tutulub. Onun idarə etdiyi avtomobilə baxış zamanı külli miqdarda narkotik vasitələr 1 kilogram 910 gram tiryək, 30,282 gram heroin və 1 kilogram 15 gram marihuana aşkar olunaraq götürülüb. Bəs bu nədir? Onun içindəki olan? Metamfetamin. Siz bunları kimdən əldə etdiniz? İranlıdan. İkisini de İranlıdan yoksa? Bəli, İranlıdan göstərişini gəyib, Rəhbətan Fogundan götürmüşəm. Bəs bu birisini? O birisini tanımadım, bir şəxsini götürmüşəm. Geraindir, 200 qalır. Geraindir. Ağızda nədir? Geraindir. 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 Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Ceyhun Abuşov və Əmir Babayev barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Əməliyyat tədbirləri davam etdirilir. Bakıda axtarışda olan şəxs mağazadan uğurluq etdi. Nizami rayon polis idarəsinin 25-ci polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində mart ayının 14-nə keçən gecə Qaraqarayev prospektindəki mağazaların birindən pul 1150 manat dəyərində bir ədəd velosiped və bir ədəd fotoaparat uğurlamaqda şübhəli bilinən Cinayət Məcəlləsinin 177-ci uğurluq maddəsi ilə axtarışda olan Bakı şəhər sakini Həsənov saxlanılıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Masallıda mağazaya balta ilə hücum olub. Nəticədə 12 min manata yaxın pulu ələ keçirən şəxs tezliklə saxlanılıb. Rəşad Şahverdiyev özgə əmlakını quldurluq yolu ilə ələ keçirmək məqsədi ilə Rəşad Qasımovun Köhnə Bazar adlanan ərazidəki mağazasının qarşısına gəlib, əlində olan baltı ilə kassanın yerləşdiyi otağa baskın edib və mağaza sahibinə xəsarətlə nəticələnən zərbələr indirib. Mağaza sahibi özünü müdafiə etmək üçün oradan uzaqlaşdıqdan sonra Rəşad Şahverdiyev otaqda yerləşən dolabda olan 11,822 manat pul götürərək aparıb. Masallı rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində quldurluq əməlini törədən Rəşad Şahverdiyev saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı rayon polis şöbəsinin istintaq bölməsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 181.2.5-ci maddəsi ilə başlanmış cinayət işi üzrə Şahverdiyev Rəşad Sədiyaroğlu barəsində Masallı rayon məhkəməsinin qərarı ilə 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilmişdir. Faktla bağlı araşdırma aparılır. Bakıda ər arvadını döyərək ağır xəsarət yetirib. Hadisə Xəzər rayonunda qeydə alınıb. Buzoğna qəsəbəsi Albalıq adlanan ərazidə ailə münaqişəsi zəminində 38 yaşlı sahibə Vaqif qızı Allahverdiyeva, həyat yoldaşı 38 yaşlı Şərif Hüseynxan oğlu Mirzəyev tərəfindən döyülüb. Sahibə Allahverdiyeva hadisə zamanı baş və üz nahiyələrindən xəsarətlər alıb. Yaralı təcili yardımın köməyi ilə xəstəxanaya çatdırılıb. Hadisə ilə bağlı hüquq mühafizə orqanlarına məlumat verilib. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Operativ hissə verilişinin isə 20.55 buraxılışını izləməyi unutmayın. Sağ olun, salamat qalın.